BMT Azərbaycanda qadınlar arasında sahibkarlığın inkişafına dəstək layihəsi hazırlayıb. Layihədə iştirak etmək istəyən xanımların biznes ideyasına baxılacaq və qaliblər aktivlərlə təmin ediləcək. Layihənin Azərbaycan tərəfindən tərəfdaşı Bakı Fond Birjasında bu gün qurumun təşkilatçılığı ilə gender bərabərliyi üçün açılış zəngi də keçirilib. Ətraflı əməkdaşımız Əli Rızayevin süjetində. Ölkədə qadın sahibkarlığının inkişafına daha bir beynəlxalq qurum dəstək verir. Belə ki, BMT-nin Dayanıqlı Fond Birjaları Təşəbbüs Qrupu və Dünya Birjalar Federasiyası Bakı Fond Birjası ilə birlikdə layihə həyata keçirir. Proqram çərçivəsində aqrar və qeyri-aqrar istiqamətli layihələr üzrə bölgələrdə qadınların iqtisadi səlahiyyətləndirilməsinə dəstək göstərilir. Kənd təsərrüfatı və digər sektorda xanımlarımız öz bacarıqlarına, öz vərdişlərinə, biliklərinə əsasən, yəni hansı biznes planı yazacaqsa, yəni biz o bacarıqlara əsasən biznesləri yaradacaq. Yəni belə bir tərəfdən qoyulmuş bir prioritet yoxdur. Sadəcə xanımlarımızın bacardığı, ən çox belə deyək, səriştəsi olduğu bir sahələrə biz maliyyə dəstəyi göstərəcəyik. Cənubi Qafqazda qadınların iqtisadi səlahiyyətləndirilməsi layihəsi çərçivəsində artıq hədəf rayonlarda qadın resurs mərkəzləri də yaradılıb. Layihə paytaxtın Xəzər rayonu da daxil olmaqla Qusar, Sabirabad və Füzuli rayonlarında icra edilir. İcrasına yanvardan başlanılan layihə üçün artıq müraciətlər qeydə alınıb. Bunun üçün xanımlar ilk növbədə həmin qadın resurs mərkəzlərinə üzv olmalıdırlar. Üzv olandan sonra bizdə təlimlər keçiriləcəkdir. Xanımlarımız biznes planı yazılması, biznesin idarə edilməsi kimi təlimlərdə iştirak edəcəklər və bu təlimlərdə biznes plan yazmağı öyrənəcəklər və müəyyən müsabiqədə iştirak edəcəklər. Yəni onların təqdim etdiyi biznes planlar müsabiqədən keçəcək və qalib olmuş biznes planlar biznes avadanlıqlarla da təmin olunacaq gələcəkdə. Layihənin Azərbaycan tərəfindən tərəfdaşı Bakı Fond Birjası olduğundan bu gün qurumun təşkilatçılığı ilə gender bərabərliyi üçün açılış zəngi keçirildi. Birjanın idarə heyətinin sədri vəzifəsini icra edən Eldar Abdullayev bildirdi ki, layihənin məqsədi dayanıqlı inkişaf məqsədlərinə nail olmaq üçün gender bərabərliyinin inkişafına özəl sektorun cəlb edilməsidir. Qeyd olundu ki, Azərbaycanda işləyən qadınlara hər ay orta hesabla 361 manat ödənilir. Halbuki kişilər üzrə bu rəqəm təxminən 2 dəfə çox, yəni 670 manatdır. Ölkədə qadınların işçi qüvvəsində iştirak səviyyəsi də kişilərdən 6,6% aşağıdır. Məsələn, işsiz kişilər 4,1% təşkil edirsə, qadınlarda bu rəqəm 5,9%-dir. Bütün məşğul qadınların 62%-i həssas məşğulluq sahəsindədir. Qadınlar parlamentdə yerlərin 17,6%-ni, dövlət qulluğunda yüksək və orta səviyyəli rəhbər vəzifələrində isə 23%-ni tutur. Sahibkarlıq sektorunda isə qadınların payı 21,5%-ə çatır. Əli Rızayev, Zaur Dadaşov, Könül Məmmədova, İqtisadiyyat xəbərləri.